Bismillahirrahmanirrahim. Elhamdülillahi vahdehu ve salatu ve selamu ala men la nebiyye ve hamme ba'd. Deməli, keçən dəfə qalmışdı. İbn Kəsirin təfsiri, Bəqərə surəsi qalmışdıq. 16-cı ayəni götürdük. Bugünkü də 17-18-ci ayələrdə Allah təala münafiqlərə misal çəkir. Münafiqlər haqqında. Əuzu billahi minə şeytan racim. Bismillahirrahmanirrahim. Məsəluhum kəməsəli ləzi stavqada nəran fələmmə ədaət mə həvləhu zəhəballahu binurihim və tərəkəhum fi zulümətin lə yubsirun summun bukmun umyun fəhum lə yərciun. Allah təala buyurur, məsəluhum, yəni o münafiqlərin misalı, kəməsəli ləzi stavqada nəra, od qalıyanın bir misalı kimidir, fələmmə ədaət mə həvləhu, yəni o od ki, onun ətrafını ışıqlandırdıqdan sonra zəhəballah binurihim. Allah onların nurunu aparır, söndürür. Və tərəkəhum fi zulümətin lə yusirun. Və onları deyir, zülmətdə tərk edir. Ki onlar da, yəni, qaranlıqda heç nə görmürlər. Summun, bukmun, umyun. Onlar lal, kör, kar. Kar, lal, kör. Belə deyək, hə? Fəhum lə yərciyon. Yəni, onlar laldılar, kördular, laldılar, kardılar, laldılar, kördular və heç nəyi deyir, yəni, və heç də deyir, qayıtmazlar. Fəhum lə yərciyon. Yəni, qayıtmazlar, yəni, batildən haqqı. Və təqriru həzəl məsəli ənnəllaha subhanahu şəbbəhəhum fi şəraihim əddalələ bilhudə. Və bu misalın, deyir, yəni, izahı ondadır ki, Allah təala deyir, onları bənzədir nəyə? Zəlaləti, yəni satın alan hidayətin yerinə, əvəzinə və seyrurətihim bədəl ət-təbsira iləl-əmə. Necə ki, bundan qabaqki ayədə dedik ki, satın alırlar, yəni ticarətləri uğursuz olur, zəlaləti alırlar hidayəti verərək və ona misaldır, deyir. Yəni, körlükdən sonra, görəndən sonra körlükdür, yəni. Görəndən sonra körlüğün misalıdır. Bir mən istəvqədə nəran, yəni misalı odur ki, bir insan, kimsə od qalıyır. Fələmmə ədaət mə həvləhu və ətrafı ışıqlanandan sonra və entəfə bihə və əbsarə bihə, o da ondan yararlanandan sonra, yəni ətrafı görəndən sonra, yəni sağından solundan mən ən yəminihi və şimalihi və təənnəsə bihə, sonra həmin odlandır, yəni isnəndən sonra Fəbeynə huvə kəzəlik iz tufiyyət nəruhu. Yəni, bu halda qaldıqda bir də görür ki, yəni, həmin o od söndü. Və sarə fi ziləmi şədid lə yəbsiru və lə yəhdədi. Və zil qaranlığa düşür. Nədir görmür, nədir ki, yol tapa bilmir. Ətrafını da görmür və yolu da itirir. Və huvə məzəlikə əssam lə yəsmə, əbkəm lə yantıq. Əmə ləv kənə dəyə ləmə əbsar. Və bu halı da onun deyir, nədir? Üstə gəl bu halında deyir, kardır, eşitməz, laldır, deyir, danışmaz və deyir, yəni, ətrafı deyir, nurlansa belə, yəni, kördür, görməz. Fələ həzə lə yərciyü ilə mə kənə aleyhi qablə zəlik. O səbəbdən də əvvəlki halına deyir, qayda bilmir. Fəkəzəlik həvləl münafiqun fi istibdəlik muddalələ qivadən ənil hudə. Və eyni də, yəni bu münafiqlər hansılar ki, zəlaləti hidayəti deyişdilər, əvəz etdilər. Və istəhbəbihimul qayyə alər rüşd. Və onlar deyir, yəni azğınlığı deyir, doğru yoldan deyir, üstün tutdular. Və fi həzəl məsəl dəlalətun alə ənəhum əmənu thumma kəfəru. Sonra deyir, bu misalda deyir, dəlil var nəyə? Dəlil var ona ki, onlar əvvəl iman əhli idi, yəni iman etmişdilər, sonra isə küfr etdilər. Kəmə əxbərə ənhum tə'alə fi qeyri həzəl məvdu. Necə ki, bu barədə Allah təala onlar barəsində, yəni bir çox yerdə xəbər verir, vallahu aləm. Sonra deyir ki, vəqat iltəfətə fi əsnəil məsəli minəl vahidi iləl cəm. Burada bəlağı üslub var, Allah təala yəni, təklə müraciət edir misal çəkəndə, sonra keçir cəmə. Deyir ki, misalı, onların misalı
Odqalyanın misalı kimidir. Yəni bir nəfərin, Odqalyanın. Sonra cəza gələndə isə fələmmə ədaət mə həvləhu zəhəballahu binurihim deyir. Yəni ətrafı işıqlanandan sonra Allah onların nurunu aparır. Yəni cəmdə deyir. Və tərəkəhum və onları yəni zülmətdə buraxır. Fəhəz əfsəh fil kələm. Bu da yəni bəlağət bildirir. Və əbləh fil nizam zəhəballahu binurihim. Ki Allah deyir, yəni tekin misalını çəkir, ondan sonra qaytarır onu uyğunlaşdırmaq üçün. Yəni qaytarır onu ki, yəni söhbət münafiqlərdən gedir, yəni. Sonra deyir ki, zəhəballahu binurihim ey əzhəbə anhum mə yənfəuhum. Allah deyir, onların nurunu deyir, aparar. Yəni qalayanda od qalanır, düzdür? Aparılanda isə nur aparılır. Aydındır bu. Əzhəbə ənhum məyənfəhum. Yəni, çünki nurdur, onlara fayda verən nə idi orada? Nurdur. Və əbqə ləhum məyədurruhum. Onlara zərər verənsə qalır. O da deyir, yandırmasıdır və onun tüstüsüdür. Yandırmaqla tüstü qalır. Nuru gedir. Və tərəkəhum fi zulümət. Və onları deyir, zulmətdə tərk edir. Və hu məhum fihi minə şəkki vəl küfri vəl nifəq. Və həmin zulümət cəmdədir burada. Yəni, çünki zulmət tək deyil, şək də zülmətdir, küfür də zülmətdir, nifaq da zülmətdir. La yubsiruna la yahtaduna ila subul khairin və la ya'rifunaha. Yəni görməzlər, yəni onlar deyir, yəni xeyir yollarını deyir, tapmazlar, nədir ki onu bilməzlər. Və hum ma'zalika summun və bununla yanaşı onlar deyir, kardılar, eşitməzlər, xeyri eşitməzlər. Bukmun laldılar. La yahtaduna ila deməli la yetekellemunu bima yenfa'uhum onlara faydalı bir şey danışmazlar və kördular fi dalale və imayetil basira yəni bəsirətləri yoxdur yəni bəsirət körlüğündən söhbət gedir. Kəmə qale təala necə ki Allah təala başqa bir ayədə buyurur yəni nəyə görə deyirik ki bəsirət körlüğündən söhbət gedir? Çünki Allah təala başqa ayədə buyurur فإنها لا تعمل أبصار ولكن تعمل قلوب الذي تعمل قلوب التي في الصدور. Allah Teala Hac suresi 46. ayede buyurur. Yani gözler değil kör olan yani kafirler de. ولكن تعمل قلوب التي في الصدور. Lakin kökslerde olan nedir? Kalplerdedir kör olan. Yani besiretti kör olan. فَالْهَذِ لَا يَرْجِعُونَ اِلَى مَا كَانُوا عَلَيْهِ مِنَ الْحِدَيَةِ اَلَّتِ بَاعُوهَا بِالْضَلَالَةِ Onu o səbəbdən də yani əvvəlki vəziyyətlərinə qayıda bilmirlər. Yani hidayət tapa bilmirlər, yol tapa bilmirlər. Hansını ki əvəz etmişdilər, yani satmışdılar zəlalətə. Sonra Allah Teala digər misal çəkir. Yani 19-cu, 20-ci ayələrdə. Əu kəsayyibin minə səməyi fihi zulümətun və ra'dun və bərqun yəcəlunə əsabiəhum fi əzənihim minə səva'iqi həzrəl məvt. Və Allahü muhaytun bil kəfirin. Yəkədül bərqu yaxtafu əvsarəhum kulləmə ədə ələhum məşəv fihi və əzə azləmə aleyhim qamu. Və ləu şəə Allahü ləzəhəbə bisəmiihim və əbsarihim inna Allahü alə kulli şeyin qadir. Allah təala buyurur, yəni ikinci misalda, ikinci növ münafiqlər barəsində. Əv kəsayyibin minəssəmə və yaxud onlar deyir, onları bənzədir nəyə? Sayyib, nədir sayyib? Göydən yağan yağışdır, leysandır. Fihi zulümət, yəni göyün öz zulüməti var, zulümət yenə də cəmdədir. Və həmçinin göyün nəyi var? Gürültüsü var, rad. Və həmçinin göyün nəyi var? Bərq, şimşəyi var. Yəcəlunə əsabiəhum fi əzənihim. O səbəbdən onlar deyir, barmaqlarını deyir, qulaqlarına tıxıyarlar ki, minəssəvayqi, həmin o ildırımlar deyir, onlara toxunmasın. Həzaral məut, ölümdən qorxaraq. Vallahu muhitun bil kəfirin. Allah isə kafirləri əhatə edəndir. Yəni, əhatə etmək nədir? Yəni, arxadan tutmaqdır. Yəni, insan üz verəndə geriyə qaçır, geridənsə Allah onu əhatə edir. Yekadul bergu yaxtafu absarahum. O şimşək az qala onların yəni gözlərini alsın. Kulləmə əda ləhum məşəu fihi. Onlara hər dəfə işıqlandırdıqda, yəni o şimşək işıqlananda, onlar gezirlər.
meşu fihi. Onun ışığında gezirlər. Ve izə azləm aleyhim qamu. Zülmət çökəndə dayanırlar. Ve ləu şəyə Allahu ləzəhəbə bisəmihim və bisarihim. Allah istəsəydi, onların deyir, eşitməsini də, görməsini də alardı. Dərhal alardı. İnna Allah alə kulli şeyin qadir. Çünki Allah hər şeyə qadirdir. Deyir ki, və həzə məsəlun əxar. Darabahullahu ta'ala li darbin əxar minəl münafiqin. Bu deyir, başqa bir misaldır. Allah Teala bu misalı çəkir digər növ münafiqlərə. Yəni, əvvəlkilərə yox, əvvəlkilər misalı başqa, bunların misalı başqa. Və hum qovmun yazharu ləhumul haqqu təratən və yəşukkuna təratən uxra. Yəni, bu hansı qövümdür? Birincilər iman edib, imanlarını satanlardır zəalətə. Hə? Bunlar isə, bunlara bəzən haqq deyir, üzə çıxır, haqqı görürlər və bəzən də şək gəlir bunlara, şək. Fəqulubuhum fi həli şəkkihim və kufrihim və təraddudihim. Onların deyir, qəlbləri deyir, şəkkin içində, küfrün içində, tərəddüd içindədir. Necə ki, deyir, göydən yağan leysan kimi, sayib, yəni mətar, nəzəli minəssəmə, göydən yağan leysan kimi, fi həli zulümət, yəni zülmət halında. Və hiyə şükuk və küfr və nifəq. Həmin o zülmətlər, bəyax dediyimiz cəmdədir, zülmətlər, şəkdir, küfürdür, nifaqdır. Bu üç şeydir. Rad burada, yəni gürültüsü nədir? Huvə mə yüz'icul qulubə minəl xof. Qəlbləri, yəni səksəkəyə salan, qorxuya salan bir şeydir. Finnə min şənil münafiqin əl xofu şədid və fəzə. Çünki münafiqlərin şənindəndir, onların halındandır, xasiyyətindəndir ki, onlar şiddətli şəkildə qorxarlar, diksinərlər hər bir şeydən. Necə ki, Allah Teala buyurur onlar barəsində, yəhsəbunə kullə sayhətin aleyhim. Hər bir qışqırığı öz üzərlərinə götürərlər. Hesab edərlər ki, bunlara aiddir. Və başqa ayədə Allah Teala buyurur, və yəhlifunə billəhi innəhum ləminkum və məhum minkum və ləkinnəhum qovmun yafraqun. لو يجدون ملجأ او مغارات او مدخلا لولوا اليه وهم يجمعون. Allah Teala onların vəsfi barəsində buyurur ki, onlar Allah'a and içərlər bildirərək ki, biz sizdənik. Yəni andla çalışarlar yalanla aldatsınlar. وماهم منكم. Əslində isə sizlərdən deyillər. ولكنهم قوم يفرقون. Lakin onlar deyir, yəni qorxaq bir qövmdür. Yafraqun. Yəni, o səbəbdən and içir ki, inanasan. Lo yecidunə məlcən o məqarat o muddəxələn ləvəllə uleyhi və hum yecməhun. Onlar surətlə deyir, yəni bir sığınacaq görərlərsə, bir mağara görərlərsə, bir deşi görərlərsə, surətlə qaçarlar, oru gizlənsinlər. Yəni, o qədər qorxaqdırlar. Yəni, bu rad, deməli nədir? Göy gürültüsü, yəni onları yəni, səksəkədə saxlayır. Misaldakı. Bərq isə nədir bərq? Şimşək, yəni ışıq verir. Və huvə mə yəlməu fi qulubi həvləy darb minəl münafiqin fi bədil əhiyyən. Yəni o həmin deyir, yəni şimşəyin ışığı bəzi hallarda deyir, qəlblərində deyir, oyanan deyir, ışıqdır. İman nurudur. Və ləhəz qalə yəcəlunə əsabiəhum fi əzənih minəs-səvaiqi həzrəl-məud. Ona görə Allah Teala deyir ki, onlar deyir, barmaqlarını qulaqlarına tıxıyarlar. Həmin o ışıqlar, həmin o ildırım olanda, şimşək olanda ölümdən qorxaraq. Vallahu muhitun bil kafirin. Allah isə deyir, yəni kafirləri əhatə etmişdir. Və lə yücdi ənhum həzruhum şeyə, lakin onlar deyir, qorxduğu şey onlara fayda verməyəcək. Li ənəllahu muhitun bihim bi qudrətihi. Çünki Allah deyir, öz qudrəti ilə onları əhatə etmişdir. Və hum təhtə məşiyyətihi və iradətihi. Yəni heç yerə qaça bilməzlər, çünki Allahın istəyi altındadılar, iradəsi altındadılar. Necə ki, Allah Teala buyurur, Həl ətəkə hədisul cunudi, firavun və thəmud, bəlilləzinə kəfəru fit təqzib, və Allahü min varayhim muhid. Sənə orduların həkayəsi çatdı mı? Firavun, Samud qövmlərinin, bəlilləzinə kəfəru fit təqzib. Sonra deyir ki, əksinə deyir, Allaha küfr edənlər, yəni inkar edənlər, onlar deyir, aldanmadadılar. Allah isə onların deyir, arxadan yəni əhatə etmişdi. Yəni onlar allanıblar özləri. Yəni qaçası yerləri də yoxdur. Sonra
Allah Teala bildirir ki yekadul bergu yahtafa absarahum. Az qala deyir o şimşek deyir, yəni onların gözlərini alsın. İbn Abbas radiyallahu anh deyir ki lişiddəti davul haqq. Yəni haqqın deyir, yəni işıqlanmasının da şiddətinə görə deyir bu. Kullemə əda ilahum məşu fihi, onlar üçün bu nur işıq saçanda deyir gedirlər, o işıqda gedirlər. Və izə azləmə aleyhim qamu, elə ki qaranlıq çökür, dayanırlar. Ey kullemə zahirə lehum minəl iman şey istənəsu bihi vəttəbəuhu. Yəni imandan nəsə deyir izhar olanda, üzə çıxanda onlar deyir buna deyir isnişir, tabi olur. Və bəzən də və təratən təridu lehum şukuk, bəzən deyir onlara deyir şək. Şəklər gəlir, şək gəlir. Az nəmət qulubəhum fəvəqqafu hairin. Yəni qəlblərini deyir, yəni çökdürür, zülmətlə çökdürür o şəklər və ona görə heyran içində dayanırlar. وهكذا يكونون يوم القيامة عندما يعطى الناس نور بحسب إيمانهم. Ve eləcə də qiyamət günü olacaqlar bu formada. Yəni insanlara nur hərəsinin imanını hesabına görə veriləndə فَمِنْهُمْ مَنْ يُعْتِي مِنَ النُّورِ مَا يُضِيءُ لَهُ مَصِيرَةُ فَرَاسِهِ. Elələri olacaq insanların ki, ona nur həcmi, nur miqdarı o qədər veriləcək ki, onun deyir, yəni ucu bucağı neçə kilometrlərlə, nə boyda, yəni uzun məsafələrlə görünəcək. Və əksər min zəlik və qallu min zəlik. Sonra, yəni içlərində, yəni birinin çox, birinin az, yəni hərəsinin öz nuru olacaq. Və minhum mən yatfə nuruhu təratan və yudiyu ləhu uxra. Belə insan olacaq ki, onun bəzən nuru sönəcək, bəzən yanacaq. Və yəmşi alə əs-sırat təratan və yəqifu uxra. Görəcəksən ki, bəzən sıratda gedir, bəzən də dayanır. Və minhum mən yatfə nuruhu bil kulliyə və huva əl-xulləs minəl münafiqin. Sonra elləri olacaq ki, tamamilə nuru sönəcək, bu da deyir, xalis münafiqlərdir. Hansılar ki, barəsində Allah Teala buyurur: "Yəmi yəqulul munafiqun vəl munafiqatu lillezinə əmənun zuruna naqtabis min nurikum. Qil ərci'u vəraəkum fəltəmisu nura." O günü münafiq kişi və qadınlar iman edənlərə deyəcəklər: "Bizi də gözləyin, sizin nurunuzdan istifadə edək." Onlara deyiləcək ki, arxaya qayıdın, oradan götürün nurunuzu. Yəni sizdə orada var idi da, yəni yolun əvvəlində nur var idi. Ortaya çatanda bitir, sönür. Yəni, bu isteyizə olaraq, necə ki, keçən ayələrdə, keçən dəfə dedi, yəni, o ayələrdə keçdi. Və qalə fi haqqil müminin, müminlərin haqqında isə Allah Teala buyurur. Yəvmə təral müminin vəl müminət, yəsə nuruhum beynə idihim və bi eymənihim, buşrakumul yəvmə cənnətun təcrimin təhtihəl ənhər. O günü mümin kişilər və qadınlar, yəni, yəs nuruhum beynə idihim və beymənihim. Onların nuru saçacaq qarşısında və sağında. Buşrakumul yom cənnət. Sizin bugünkü müjdəniz altından çaylar axan cənnətlərdir. Hədis surəsi 12-ci ayə. Həmçinin Allah təala buyurur: "Yevme yuxzillahu nəbiyyə və yevme la yuxzillahu nəbiyyə və ləzinə əmənu mə hu nuruhum yəsə beynə idihim və beymənihim yəquluna rabbənə ətmim lənə nurana və ğfir lənə innəka alə kulli şeyin qadir." Allah Teala Təhrim surəsi 8-ci ayədə buyurur ki: "Yevme la yuxzillahu nəbiyyə və ləzinə əmənu mə." O günü Allah deyir öz peyğəmbəri və onunla yanaşı olan möminləri tərk etməyəcək. Rüsva etməyəcək. Onların nuru deyir qarşısında və sağında deyir saçacaq. Onlar isə deyəcəklər, yəni o həyəcandan: "Rabbənə ətmim lənə nurana." Ey Rəbbimiz, bizə nurumuzu tamamla, yəni çatdır axıra kimi. "Vaqfir lənə" və bizi bağışla. "İnnəka alə kulli şeyin qadir." Çünki sən hər bir şeyə qadirsən. "Fizə təqarrara həzə sarın nəs əqsamə." Və bu bilinəndən sonra, yəni bu misallar çəkiləndən sonra aşkar odur ki, insanlar yəni qisimlərə bölünür. Müminunə xulləs, xalis möminlər. Və hum əl-məsufunə bil-əyət əl-ərbə fi əvvəl-bəqara. Bunlar da deyir, Bəqara surəsinin əvvəlindəki 4 ayədə keçənlərdir vəsfləri. Sonra gəlir kuffər xulləs, xalis kafirlər. Və hum əl-məsufunə bil-əyətin bə'dəhə. Ondan sonra 2 ayə, yəni onların vəsfləridir. Və münafiqunə və hum qismən. Sonra gəlir münafiqlər, onlar da 2 qismdir.
Yani halis müminler, halis kafirler. Sonra gelir kimler? Münafıklar. Onlar da iki kısımdır. Halis münafık. وَهُمَ الدُّرُوبُ لَهُمُ الْمَسَلُ النَّارِ الْمَدْرُوبُ لَهُمْ الْمَسَلُ النَّارِ Birinci kısım halis münafıklar, hansılara ki od misalı çekilmişti. Ve ikinci kısım münafıklar, tereddütlü olanlar. تَرَةً يَزْهَرُ لَهُمْ لُمَعُ مِنَ الْاِيمَانِ وَتَرَةً يَخْبُ وَهُمْ أَصْحَابُ الْمَسَلُ الْمَعِ Bəzən deyir, iman nuru deyir, saçır onlara, bəzən de yəni sönür. Yəni şəklərinə görə bu da deyir, yəni çəkilən ikinci misaldır, su misalı. Birinci od misalı, ikinci su misalı. Və hum əxafu hələn minəlləzinə qabləhum. O bunların halı özündən qabaqkıların halından daha nədir? Yüngüldür. Və həzəl məqam yuşbihu min bədil vücuh. Bu deyir məqamdir, bənzəyir bəzi hallarda. Məzukirə fi suratın nur. Nur surəsində keçənə. Nur surəsində keçən misallara bənzəyir. Min darbi məsəlil mümin və məcəlallah fi qalbihi minəl hudə və nuri və bil misbəhi fi zucəcə əlləti kə ənəhu kəvkəvin duri. Ki Nur surəsində Allah misal nəyə çəkir? Müminin qəlbinin. Misalı nədir? Məsəlil mümini və məcəlallah fi qalbihi. Yəni bir müminin misalı və Allah onun qəlbindədir, yerləşdirdiyi hidayət, nur bənzir nəyə? Misbəh. Bir çırağa misbəh fi zucəcə. O da yəni lampanın içində də nə deyirlər zücəcə? Şüşənin içindədir. Yəni şüşə nə üçündür? Nurun saçması üçün də, yəni artması üçündür. Əllətikə ənnəhə kəvkəbundur. Sanki o deyir, yəni parıltılı ulduz kimidir. Və hiyəl qalbul müminül məftur aləl imani. Budur iman üzərində deyir, fitrəti olmuş mömindir. Ondan sonra isə şəriətdir gəlir, o nuru bir artırır. Yəni həmin o şüşə nə funksiyası var? Işığın artırması funksiyası var. Aydındır. Yəni, deyir ki, iman üzərində fitrət olunmuş. وَاِسْتِمْدَادُهُ مِنَ الشَّرِيَةِ الْخَالِسَ صَافِيَ الْوَاصِلِ اِلَيْهِ مِنْ غَيْرِ كَدَرٍ وَلَا تَخْلِيتٍ Və onu deyir, yəni, ışıq saçması deyir, xalis şəriətdən, saf şəriətdəndir götürülür. Hansında ki, heç bir qarışıq yoxdur. Kəməsə titəqriruhu fi mövdihi inşallah. Necə ki, bunu deyir, öz mövzusunda deyir, gələcək, yəni Nur surəsində. Sonra deyir ki, thumma darabə məsəl ubbəd minəl kuffər. Sonra deyir, kafirlərdən ibadət edənlərin, yəni misalları çəkilir. Əlləzin yətəqidun ənəhum alə şey. Hansılar ki, etiqad edirlər ki, bir haqq üzərindədirlər. Nəsə əldə ediblər. Və leysə alə şey. Həqiqətdə isə heç bir şey üzərində deyirlər. وَهُمْ أَصْحَابُ الْجَهْلِ الْمُرَكَّبِ Yəni, kafirlər də qismlərləndir. Birinci qism hansılardır? Mürəkkəb cahil olanlardır. Yəni, elə bilirlər ki, nəsə əldə ediblər, əslində isə heç nə əldə etməyiblər. Yəni, bilmir ki, bilmir. Mürəkkəb cahil hansıdır? Hansı ki, bilmir ki, bilmir. O haqda Allah təala buyurur, وَالَّذِينَ كَفَرُوا أَعْمَالُهُمْ كَسَرَابٍ بِقِيعَ يَحْسَبُهُ الظَّمْآنُ مَاءً حَتَّى إِذَا جَاءَهُ لَمْ يَجِدْهُ شَيْئًا فَوَجَدَ اللّٰهُ عِنْدَهُ فَوَفَّاهُ حِسَابَهُ وَاللّٰهُ سَرِيُ الْحِسَابِ Allah-u Teala Nur Suresi, yəni həmin o Nur Suresindəki misalı çəkir 39-cu ayəsində, bildirir ki, وَالَّذِينَ كَفَرُوا Küfr edənlərin isə misalı, yəni onların əməli bənzir nəyə? Səhrada olan ilğıma. Yəni onların etdiyi əməllər hansı ki puçdur. Səhrada olan ilğıma bənzir. يَحْسَبُهُ زَمْعَنُ مَعَ Susuz hesab edir ki, sudur. Elə bilir ki, sudur. Hətta izəcəəhu ləm yecidhu şeyə. Yaxınlaşanda görür ki, heç nə yoxdur. Yəni, əməlini istəyəndə, mükafatını istəyəndə, yəni su istəyəndə görür ki, heç nə yoxdur. Əvəzində nə görür? Və vəcədəllaha indəhu. Qarşısını deyir, Allahı görür, tapır. Fəvəffəhu hesabəhu. Allah isə onun hesabını deyir, layiqincə verir. Çünki Allah deyir, hesabı verməkdə deyir, surətlidir. Səriyül hesabdır. ثُمَّ دَرَبِ مَسَلْ الْكُفَّرُ الْجُحَّلِ الْجَحْلِ الْبَسِيدِ Sonra Allah Teala ikinci qisim kafirlərin misalını çəkir, bəsit cahillik üzərində olan. Yəni, bəsit cahil hansıdır? Yəni, heç nə bilməyən. Bir var inatkar cahil, elə bilir ki, haqq üzərindədir, yəni bu mürəkkəb cahildir. Bir də var ki, heç nə bilməyən, təqlidçi cahil. Aydındır. İki qisim kafirlərdir bu. وَهُمُ الَّذِينَ قَالَ تَعَالَ فِيهِمْ O kəslərdir ki, Allah-u Teala onlar barəsində
buyurmuştu. O kazulumatin fi behrin lujiyin yakhshahu mawjun min fawqihi mawj min fawqihi sahabun zulumatun ba'daha fawqa ba'din iza akhraja yadahu lam yakad yaraha ve men lam yec'alillahu lahu nura fema lahu min nur. Allah Teala Nur suresi 40. ayda buyurur ki o kazulumat fi behrin lujiy, yani dalgalı denizin dir zulmeti kimi onun üzerinden bir dalga bir zulmet getirir. Min fawqihi mawjun dalga üstünden dalga yani dalga zulmet getirir ve min fawqihi sahabun onun da üstünden deyir yani ne bulut qara bulut. Yani bu zulmetlerin deyir toplusudur. Zulmet ba'duha fawqa ba'd. Bir zulmet diğer zulmetin üstünden. Yani o kadar qaranlıqdır ki qəlbi izə əxrəcə yədəhu əlini çıxardanda belə heç az qala görmür əlini. Yani o kadar zulmətdir. Ve kime deyir Allah deyir nur verməyibsə, fəmə ləhu min nur. Ona heç bir nur ola bilməz. Fəqat səməl küffərə həhuna ilə qismeyn. Ve Allah Teala deyir burada deyir kafirləri iki qismə bölür. Dəiyə və müqallil. Çağıran, küfrə çağıran, öz əməllərdən çağıran, dəvət edən. Ve ikinci nədir? Təqlidçi. Kəmə zəkərəhumə fi əvvəli suratil həcc. Necə ki bunun Allah Teala həcc surasının əvvəlində də qeyd etmişdi. Və qad qəssəmə Allahul müminina fi suratil vaqiə və axirihə. Və həmçinin Allah Teala möminləri də bölmüşdü. Vaqiə surasının əvvəlində də axırındadır. Həmçinin İnsan surasında da iki qismə bölmüşdü. Kimlərdir? Səbiqun və hum əl-müqarrabun. Yəni ötənlər, Allah'a yaxın olanlar bulardı. Hamını əməldə ötənlər. Və ikinci qisim, əshabül yəmin, sağ tərəf sahibləri. Bunlar da xeyrxahlardır, əbrarlardır yəni. Yəni birincilər kimlərdir? Səbib. Yəni xeyr işdə hamının qabaqlayanlar. Bunlar kimlərdir? Müqarrablardır həmçinin. Müqarrab, Allaha yaxın olanlar. İkincilər isə sağ tərəf sahibləridir və onlar da həmçinin xeyrxahlardır. Fətələxxası min məcmu həzil əyətil kərimət və bütün bu ayələrin xulasası bizə bildirir ki, möminlər iki sinifdir. Müqarrablar, bir də əbrar, Allaha yaxın olanlar və xeyrxahlar. Və həmçinin kafirlər də iki sinifdir, çağıranlar, dəvət edənlər və təqlidçilər. Və eyni də münafiqlər də iki qisimdir, iki sinifdir, xalis olan münafiq və nifaqdan bir şöbə daşıyan. Necə ki, Səhih Buxari Müslimdə keçən hədisdə Peyğəmbər Salsanın buyurur, Abdullah ibn Amr radiyallahu anhudan, Peygamber sallallahu aleyhi ve sellem buyurur: "Selase men kunne fihi kana munafik halisa." Kimdə bu üç şey, bu üç xislət olarsa, xalis münafik sayılır. "Men kanet fihi vahide min hunna kanet fihi khaslatun minen nifaqi hatta yada'aha." Yox, bu üçündən hansısa olarsa, onda deyir nifaqdan bir xislət olmuş olur ta ki onu tərk edənə qədər. Və hansılardır bunlar? Üç xislət. "Men izə haddasa kazib" Yəni danışarsa, əgər yalan danışar, və izə vaədə əxləf, vəd verərsə, vədinə müxalif olar, və izə itəmənnə, ituminnə xan və ona əmanət tapşırılanda da ona yəni xain çıxar, xəyanət edər. İstədəlü bihi alə ənəl insənə və bunu bir dəlil gətirirlər ki, bir insan qəttəkunu fihi şubətun minəl min imənin və şubətun min nifəq. Bir insanda deyir, cəm oluna bilər imandan bir şöbə və yaxud nifaqdan. Yəni cəm oluna bilər imanla nifaq şöbələri. Və immə əməli li həzəl hədis, ya deyir o nifaqdir, əməli nifaq olacaq və yaxud o, necə ki bu hədisdə keçir, əməli nifaq. Burada qəst olunan əməli nifaqdır, yəni kiçik nifaqdır. Və yaxud eytiqadi nifaq, yəni böyük nifaq, kəmə dəllət aleyhil əyət, necə ki ona deyir bu ayə davət edir. Götürdüyümüz bu ayə. Kəmə zəhəbə iləyhi taifə minə sələf bəadul uləmə kəmə təqəddəm. Necə ki, bunu bəzi sələflər demişdi və bəzi alimlər. Və kəmə səyəti inşallah. Hansı ki, inşallah deyir qabaqda bunun mövzusu gələcək. Sonra deyir ki, və rəval İməm Əhməd ən Əbi Səid. İmam Əhməd musnadında Əbu Səid Əl-Xudri radiyallahu anhudan rəvayət etmişdir ki, Allah Rəsulü sallallahu aleyhi ve sellem bir buyurmuşdu, Əl-Qulub ərbə. Qəlblər deyir, dörd qisimdir. Qalbun əcrat, saf qəlb. Fihi mislü sıraj yuzhər. Yəni, o qəlbdə deyir, yəni sanki deyir, sıraj nədir? Parlaq bir sıraj, yəni şeydə. Bu listə şeydə.
Yok. Yüzhar yani parlayan da. Çırak, parlayan çırakdır. Ve kalbun eğlef merbutun ala gilafihi. Ve bağlı kalp deyir. Yani açılmayan, bağlı kalp. Üçüncü kalp, kalbun menkus. Çevrilmiş kalp. Ve kalbun musaffe. Ve karışık kalp. Yani bu dört kalpdir. Saf kalp. Bağlı kalp. Çevrilmiş kalp. Bir de karışık. Fe emmel kalbul ecret ve kalbul mu'min. Saf kalbe geldikdə deyir, bu müminin kalbidir. Sıracu fihi nuruhu. Oradaki deyir, olan deyir, çırağ deyir, onun nurudur. Ve emmel kalbul eğlef ve kalbul kafir. Bağlı kalbdir bu kafirin kalbidir. Ve emmel kalbul menkus ve kalbul münafik. Çevrilmiş kalp ise münafikindir kalbidir. Arafa thumme enkara. Yani bilip sonra inkar edip. Çevrilip kalbi. وَمَا قَلْبُ الْمُصَفَّهِ فَقَلْبُ فِيهِ اِيمَانٌ وَنِفَاكٌ فَمَسَلُ الْاِيمَانِ فِيهِ كَمَسَلُ الْبَقْلَةِ يَمُدُّهَا الْمَاءُ الطَّيِّبُ وَمَسَلُ النِّفَاكِ فِيهِ كَمَسَلِ الْقُرْحَ يَمُدُّهَا قَيْحٌ وَالدَّمُ. Sonra gelir karışık kalp, hansı ki dir orada dir iman da ve nifak da var. Oradaki olan dir imanın misalı cücərən bir tərəvəzin misalı kimidir, hansı ki safdir, təmiz sunandır cücərir. Nifakın ise misalı orada, yani o irindir ki, hansı ki qanlandır, irinlərləndir artır. Fe eyyül məddəteyni qaləbət aləl uxra, qaləbət aleyhi. Ve bu iki maddədən hansıdır, digərsin üstəliyərsə, hökmdir onun olar. Bu hədisi İmam Əhməd rəvayət etmişdi, yani bunun sənədi deyir, həsəndir, ceyyiddir. Sonra deyir ki, Və ləvşə Allahu ləzəhəbə bisəmihim və əbsarihim. Allah istəsəydi, onların deyir, eşitmə və görmə qabiliyyətlərini alardı. Çünki onlar yəni haqqı bilməyi, haqqı tərk etmişdilər. Haqqı və onu bilməyi. İnnallaha alə kulli şeyin qadir. Çünki Allah hər şeyə qadirdir. İbn Cərir Tabari bu ayə barəsində buyurmuşdu ki, İnnəmə vasafallahu ta'alə nəfsəhu bil qudra alə kulli şey fi həzəl məvdi ləənu həzərəl münafiqinə bəsəhu və sütvətəhu və əxbərəhum ənəhum bihim mühit. Allah Tala burada deyir, nəyə görə qüdrətin misal çəkir, hər şeyə qadir olmasını. Çünki Allah Tala deyir, münafiqləri çəkindirir, onları həzər etdirir ki, yəni Allahın deyir, şiddətindən qorxsunlar. Ki Allah onları əhatə etmişdir. Yəni, üzü çevirib qaçmaq istəyəndə Allah səni əhatə etmişdir. Və lə izhəbi əsməihim, həmçinin Allah deyir, yəni əhatə etmişdir, onların yəni eşitmə və görmə qabiliyyətlərini əldən almaq. Yəni, bu şeylərədir qadirdir. Və mənə qadir, qadir sözünün mənası burada, yəni qadirdir. Yəni, qadir olandır. Necə ki, alim sözünün mənası alimdir. Alim, yəni biləndir. Aydındır bu. Və bu ilə kifayətlənik. Subhanakallahu və bihamdika, əşhədu an lə iləhə illə əntə, əstəğfiruka və ətubu ilə.